Aksafa rayon Heydər Əliyev adına istirahət parkında 12 avqust Beynəlxalq Gənclər Günü qeyd edilib. Tədbirdə Aksafa rayon icra hakimiyyətinin rəsmiləri, Qazax Tovuz Regional Gənclər və İdman İdarəsinin və Aksafa Gənclər Mərkəzinin rəhbərliyi, rayonun aktiv gəncləri və ictimaiyyət nümayəndələri iştirak edib. Bayram iştirakçıları əvvəlcə milli liderimizin adını daşıyan parkda Heydər Əliyevin abidəsini ziyarət edib, sonra parkın mərkəzində vətən uğrunda canlarını fəda etmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən natiqlər bugünün əsas mahiyyətindən söhbət açıblar. Xalqımızın ulu öndəri Heydər Əliyevin əsasını qoyduğu gənclər siyasətinə Prezident İlham Əliyevin rəhbərliyi ilə müasir dövrün tələblərinə uyğun davam etdirilməsi, gənclərin hər tərəfli fəaliyyətinə geniş imkanlar yaradılması haqqında geniş söhbət açıblar. Əsası ümumilli lider Heydər Əliyev tərəfindən qoyulmuş dövlət gənclər siyasəti Azərbaycan gəncliyinin gələcək inkişafına dərin izlər buraxıb. Ulu öndərin 1997-ci il fevralın 2-sində imzaladığı fərmana əsasən fevralın 2-si Azərbaycan Gəncləri Günü kimi elan edilib. Bu gün də biz Aksafa rayonunda Beynəlxalq Gənclər Günü qeyd etdik. Eyni zamanda Beynəlxalq Gənclər Günü ilə əlaqədar olaraq bir çox sahələrdə müsabiqə və yarışlarda yüksək nəticə əldə etmiş yeni yetmə və gənclərimiz təltif olundu. Bugün 12 avqust Beynəlxalq Gənclər Günüdür və bu münasibətlə biz Aksafa Gənclər və Sov Məsələsi olaraq Heydər Parkında gənclərimizlə bir konsert tədbiri təşkil etmişik və həmin tədbirdə bizim Aksafa Gənclər Evinin öz əməkdaşları, öz gənc könülləri iştirak edir və gənclərimizin iştirakı ilə səhnəciklərimiz oldu. Bizim məqsədimiz burada gənc könüllülərə təkan verməkdir, istedadlarını daha da ortaya qoymaqdır. Bayram tədbiri istirahət parkında rəngarəng musiqilər, rəqslər, vətənpərvərlik mövzusunda səsləndirilən mahnılar, idmançıların nümayişləri, çıxışları ilə davam etdirilib. Cəmilə Nəsirqızı, Kamran Əskəparalı, Rüfət Tağıyev, Dünya TV.